Bakıda qadın sərnişinlərlə qeyri-etik formada davranan, əxlaqsız işlər görən və narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Uber və Bolt şirkətlərinin 69 sürücüsü barəsində qanuna uyğun ciddi tədbirlər görülüb. Bu barədə novyevremya.com-a Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, paytaxt ərazisində Uber və Bolt taksi şirkətlərinin bəzi sürücülərinin xanım sərnişinlərlə qeyri-etik formada davranmaları, eləcə də taksi fəaliyyəti ilə məşğul olan zaman narkotik vasitələrin təsiri altında olmaları barədə daxil olan çoxsaylı şikayətlər əsasında polis əməkdaşları tərəfindən silsilə əməliyyat davam etdirilir. Həyata keçirilən sonuncu tədbirlər nəticəsində bugünə qədər qeyd olunan əməlləri törədən həmin şirkətlərin 63 sürücüsü müəyyən edilərək saxlanılıb. Əməliyyatlar zamanı saxlanılan taksi sürücülərindən bir qisminin cinayət məsuliyyətinə, digərlərinin isə inzibati məsuliyyətə cəlb olunmaları təmin edilib.